reallığı diyor. Abi, laf düz ya. Diyelim ergenler. Düz dediniz. Hele az dediniz. Olan benden çok iyi. Yok yok, 220 dedim. Ben obesi... Abi düzdü. Ubadoğlu 207. Ben de 20 ses yazdım. Ubadoğlu 207. Bilmiyorum. 200 200 de çok uydu. Siz 20'ydiniz. Ha ha, bel bel bel. Hele ondan da az idi. Gazlar Təşkilatının rəhbəri. Partiyanın divanının üzvü. Bəli. Eyni zamanda AXCP müsavat deməli o seçkəba blokunun yaradıcılarından biri. Milli Şuranın, anti-milli şuranın təsisçilərindən biri. Bu seçkilərdə 20 səs. Fəlakət. Mənə elə ki, bu vəziyyətdə siz yenə siyasətdən getməliydiniz. Ola bilər. Getməliydiniz.